Keçək digər nazirimizə. Təbibin icraçı direktoru Vüqar Qurbanov. O gün o da əsəbləşib dəyərli izləyicilər. Deyir ki, təcili yardım o demək deyil ki, zəng daxil olan kimi ambulans çıxmalıdır. Yəni zəng daxil olan kimi ambulans çıxmırsa, bunun anlamı nədir ki? Anlamıram. Vətəndaşlar da gözünə döndüklərimdə götürüblər zəng ediblər. Zəng elədikləri zamandan nə qədər sonra təcili yardım 1 saat sonra, 2 saat sonra qapılarına gəlib götürüb bunun demək skrinlərini yayıblar. Bizə çox qəribə bir sistem qoymaq və təqdim etmək istəyirlər. Məsələn Vüqar Qurbanov deyir ki, demək zəng daxil olan kimi demək ambulans çıxmamalıdır. Zəng edən şəxsdən xəstənin durumu ilə bağlı ətraflı məlumat alınandan sonra təcili yardım maşını çağırışa cavab verəcək. Sizə qurban olum. Əgər bir adam təcili yardıma zəng edirsə, deməli xəstəsi var da. Sən onu tutub inkir-minkir suallarınla necə məşğul edə bilərsən? Və yaxud da ürəyi belə döyünürmü? Rəngi avazlayıbmı? Yox özünü necə hiss edir? Ay biləyini tut, nəbzini yoxla. Ay boğazını tut, nəbzini yoxla. Yəni mən həkim olsam səni nə edirəm? Yox sən həkimsənsə niyə sən mənim burada imtahan eləyirsən? Xəstə yaxını onsuz da can hövlü ilə başımıza gəlib Allah heç kimə göstərməsin. Can hövlü ilə zəng edir təcili yardıma, sonra qapadır telefonu, sonra xəstəsinlə məşğul. Siz deyirsiniz ki, telefondan sallaş məndən, otur yarım saat mənə izahat ver görüm sənin xəstənin durumu necədir? Onda mən baxaram, fikir verərəm, bir təhlil edərəm, görərəm, uyuq məsləhətdir ya məsləhət deyil. Öldü ya adam orada, Allah göstərməsin. Can verir adam orada. Nə danışırsınız siz? Təcili başa düşürəm də ölkə böyükdür, təcili yardım maşınlarının, briqadalarının sayı azdır. Bunun hamısı mən də anlayıram. Hesabı, kitabı, sayı, əhalinin sayına uyğun olaraq təcili yardım briqadalarına. Amma mən də hər an, hər dəqiqə bütün ölkə əhalisi təcili yardıma müraciət eləmir. Axı siz də bunu nəzərə alın. Deyir o deməkdir ki, sən zəng edin mən dərhal çıxacağam. Yaxşı nə vaxt çıxacaqsan? Keyfin nə vaxt? Saçı düzəldəndən sonra çıxacaqsan, kofe içəndən sonra çıxacaqsan. Mənim xəstəm öləndən sonra çıxacaqsan, meyit götürməyə mi gələcəksən? Mən meyit götürməyəcəm, səni nə edirəm? Bax belə anormallıq var. Özləri bir qəribə bir dünya qururlar öz rəhbərlik etdikləri sahədə. Ondan sonra bunun belə deyək ağrısını acısını mənim üzərimə yönləndirməyə çalışırlar. Mən vətəndaşım demək istəyirəm.